Davam edir dostlar. İndi biz liselərə qəbul qaydalarından bəhs eləyəcəyik və indi hal-hazırda biz izləyənlər arasında bizim yeniyetmələrimiz var, uşaqlarımız var. Bu ümumiyyətlə liselərə qəbul qaydaları hansı formada həyata keçirilir, hansı şərtlərlə bunu realiz etmək mümkündür və istərdik bununla bağlı olaraq studiyamızın qonağı ilə olan söhbətləri sizə təqdim edək. Bütün bunlar haqqında məlumatları biz Bakı Şəhər Təhsil İdarəsinin Ümumi Təhsil Sektorunun müdiri Samirə Bəktaşidən alacağıq. Sabahınız xeyir Samirə xanım. Necəsiniz? Alışmışıq siz bizim efimizə təhsil. Biz də keçəklə liseylər mövzusuna hal-hazırda yaydı. Yəqin ki, bu barədə düşünənlər var ki, sentyabr ayından liseylərə necə qəbul olmaq olar? Hazırda bir saatdan sonra artıq liseylərə və gimnaziyalara qəbul imtihanı başlayır. Mən fürsətdən istifadə edib bu imtihanlarda iştirak edən şagirdlərimizin hər birinə uğur arzu edirəm. İndi yəqin onların valideynləri də həyəcan və gərginlik içərisindədirlər. Düşünürəm ki, hər şey yaxşı olacaq. İl ərzində övladı ilə məşğul olan, onun təhsili ilə maraqlanan, onu daima istiqamətləndirən, məktəblə mütəmadi əlaqə saxlayıb, öz övladının biliyi ilə, bacarıq ilə maraqlanan valideynlər yəqin ki, bugün sevinəcəklər. Bəli, bugün rahat olacaqlar. Hazırda belə deyək ki, 4 liseyimizə texniki humanitar lisey, 2 nömrəli texniki humanitar lisey, 147 nömrəli texniki humanitar lisey və bir də 291 nömrəli ekologiya liseyinə qəbulla bağlı imtahanlar gedir və burada 1410 şagirdin müraciəti var. Onlar elektron qaydada qeydiyyatdan keçiblər. Həm 5-ci siniflərə, bunlar 5-ci siniflərə qəbuldur. 1410 şagirdimiz imtahanda iştirak edir və onlar Azərbaycan dili, riyaziyyat və məntiq üzrə sualları cavablandıracaqlar. Hər fən üzrə 20 sual olmaqla toplam 60 sual. Və eyni zamanda 23 məktəb liseyimizə 6-cı sinifi müvəffəq qiymətlərlə bitirən şagirdlərimizin qəbulu gedir. 4189 şagirdimiz də həmən məktəb liseylərə müraciət edib. Onların artıq imtahan vaxtı isə 120 dəqiqədir. Və bunlarda da yenə də Azərbaycan dili, riyaziyyat və məntiq fənləri üzrə imtahanlar verilir. Liseylər ümumiyyətlə, bax elə, lap belə sadə sualdan başlayıb. Liseylər bu mənada orta məktəblərimizin nə ilə fərqlənir? Konkret bu istiqamət baxımından hansısa bir... Tədris baxımından. Təmayüllük baxımından mı? Deməli, liseylərdə tədris şagirdlərin bilik və bacarıq... Əvvəla onu deyəm ki, bu liseylərdə şagirdlər özlərinin bilik və bacarıqlarına görə seçdiyi sahələr üzrə qruplaşdırılırlar. Təbii ki, liseylərdə daha da dərinləşdirilmiş şagirdin yaş səviyyəsinə uyğun. Aydın məsələdir ki, bu birdən-birə 9-10-cu sinifdə tədris olunan proqramları və yaxud dərinləşdirilmiş mövzuları 5-ci və yaxud 7-ci sinifdə şagirdə tədris etmək olmaz. Şagirdin yaş səviyyəsi nəzərə alınmaqla həmin liseylərdə müəyyən mövzular tələb olunan, proqrama uyğun olan, tədris proqramına uyğun olan, dərsliklərə uyğun olan, fən kurikulumlarına uyğun olan mövzular dərinləşdirilmiş şəkildə keçirilir və tədricən ilin sonuna doğru sadədən mürəkkəbə prinsipi əsasında həyata keçirilir və sonra da şagirdlərimiz artıq 10-cu sinifə qəbul olunanda artıq onların təmayilləri müəyyənləşmiş olur və belə deyək, ilkin yaşlardan 5-ci sinifdən artıq proqramın dərinləşdirilə öyrədilməsi 11-ci sinifi bitirən şagirdin artıq mükəmməl bir hər tərəfli biliyə malik bir vətəndaş kimi formalaşmasına əlverişli şərait yaradır. Bu mənada orta məktəbdə baxmalısan uşağın həvəsi hansı sahəyədir? Bəli. Həmin o təmayül uyğun olaraq gələcək istedadının və yaxud bacarığının nəzərə alaraq potensialını nəzərə alaraq onu bilmək uyğun yönəltmək məsələsi. Bu da çox vacibdir. Çox vacib məsələdir. Sizin bu dediyiniz sadaladığınız bu imtahan ki olacaq bir saat sonra kanslar biz uğurlar dilədik bu iştirakçılara, müsabiqə iştirakçılarına. O nəticələr nə vaxt bəlli olacaq? Nəticələr 10 gün sonra. 10 gün artıq sonra. Bəli, elan olunacaq, məktəblərə göndəriləcək, hansı məktəblərə ki şagirdlər imtahan veriblər və həmin məktəblərdən uşaqlar məlumatları əldə edə biləcəklər. O yalnız ildə bir dəfə bu cür həyata keçirilir. Bəli, ildə bir dəfə tədris ilinin sonunda imtahan həyata keçirilir. Məsiyyə, təbii ki, apellyasiya komissiyalarında mövcud da ola bilər hansısa bir şagird əgər öz nəticəsindən narazıdırsa və yaxud həqiqətən biliyinin düzgün qiymətləndirilib, qiymətləndirilmədiyini öyrənmək istəyirsə, bunun üçün apellyasiya komissiyaları da mövcuddur. Və yenidən imtihan verəcək? Yenidən imtihan verilmir. Sadəcə olaraq onun həmin məzmununa baxılır, yazdığı cavab kartı, sual kitabçası ilə bir yerdə tutuşdurulur, yoxlanılır və şagirdə müvafiq cavab verilir. Necə düşünürəm ki, qaydalarda da bir, belə deyək, mürəkkəb
bir məqam olsun ki, anlaşılmazlıq yaratsın. Əslində, həmin liseylərə suallar sırf şagirdlərin öyrəndiyi proqrama əsaslanır. Yəni, orada proqramdan kənar heç bir şey yoxdur. Proqram əvvəlcədən məlum olur. Proqram əvvəlcədən, yəni il ərzində şagirdlər dərslik əsasında, dərslikdən istifadə edərək müəyyən mövzular var, müxtəlif mövzular var. Yəni, proqramdan kənara çıxılmır. Çünki şagird məktəbdə nəyi öyrənirsə, təbii ki, onu da imtihan verməlidir. Öyrəndiyinin sorğusu keçirilməlidir. Ona görə də düşünmürəm ki, burada hansısa bir problem yarana bilər. İndi şagird də ola bilər, həmin gərginlik anında psixoloji gərginliyi yaransın, əhval ruhiyyəsində nəsə bir həyəcan olsun. Yaxşı kökləmək lazımdır. Bəli, yaxşı kökləmək lazımdır. Hələ bir sual yoxdur, sadəcə tamaşaçılarımız da maraqlamaq istəyir ki, yəni xüsusi fən tapşırıqları nələrdən ibarətdir? Xüsusi fən tapşırıqları orada Azərbaycan dilindəndir, riyaziyyat və məntiqdəndir. Məntiq də sırf riyaziyyata əsaslanır. Çünki bizim riyaziyyat dərsliklərimizdə kifayət qədər məntiqə əsaslanan tapşırıqlarımız vardır. Əgər bir saat sonra başlayacaqsa bu imtihan, hal-hazırda bəlkə də orada olanlar və yaxud da yolda olanlar var. Onları düzdür, indi çatdıracağım məqam onları o qədər də maraqlandırmasa da, onları müşahidə edən insanları daha çox maraqlandırır. Söhbət hava haqqında məlumatdan gelir. Biz sizə təşəkkür edirik. Sizinlə birlikdə gəlin hava haqqında məlumatla tanış olaq. Bizim əməkdaşımız Samir hal-hazırda şəhərimizin gözəl məkanlarından birindən bizi salamlayacaq.